Çinin Wuhan şəhərinə baş qaldıran yeni növ koronavirusa yolxanların sayı 98851 nəfərə çatıb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı məlumat verib. 22 yanvardan 5 marta qədər olan statistika görə isə virustan 3390 nəfər ölüb, sağalanların sayı isə daha çox 55807 nəfərdir. Virus ümumilikdə 93 ölkəyə yayılıb. Çinin özündə 80559 nəfər virus daşıcısıdır. İçindən xaricdə virus ən çox Cənubi Koreyada aşkarlanıb. Burada 6593 nəfərin virusa yoluxduğu bildirilir. Cənubi Koreyada isə 42 nəfər virustan ölüb. Avropada ən çox virus daşıcısı İtaliyadadır. Burada 3858 nəfər virusa yoluxub, onlardan 148 nəfəri vəfat edib. İlk beşliyə eyni zamanda İran və Almaniya daxildir. Burada müvafiq olaraq 3513 və 555 nəfər virus daşıcısıdır. İranda virustan 108 ölüb. Almaniyada isə ölən yoxdur. Virusun yayıldığı ölkələr arasında Amerika Birləşmiş Ştatlar da var. Birləşmiş Ştatlarda 233 nəfər virusa yoluxub, onlardan 14-ü ölüb. Azərbaycanda isə virusa yoluxanların sayı cəmi 6 nəfərdir. Çinli ekspertlər aprel ayının sonuna qədər epidemiyaya nəzarətin tam şəkildə ələ alınacağını bildiriblər. Çinin özündə də virusa yoluxma halı azalıb.